hadisə dəhşət saçır, sərxoş oğul atasını baltalayaraq öldürüb. Hadisə Şamaxı şəhər Vidadi Məmmədov küçəsində qeydə alınıb. Rayon sakini 46 yaşlı Qadir Cahangirov ailə münaqişəsi zəminində aralarında baş verən dava zamanı atası 70 yaşlı Arif Cahangirovu baltalayaraq öldürüb. Başından və bədənindən ağır zərbələr alan Arif Cahangirov Şamaxı rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq yaralı dünyasını dəyişib. Həddindən artıq ağır vəziyyətdə bizə daxil olmuşdur. Açıq kəllə beyin travması, kəllə sümüyünün sınığı, beynə nüfuz edən yara, ağır vəziyyətdə güclü qanaxma əlamətləri daxil olmuşdur. Xeyli orada onunla məşğul oldular, reanimatologlar. Buna baxmayaraq xəstə vəfat elədi. Cinayəti törədən Qadir Cahangirov atasını ağır vəziyyətdə gördükdə həmin baltı ilə öz başına zərbə vurub. O, xəstəxananın cərrahiyyə şöbəsinə yerləşdirilərək əməliyyat olunub. Başında çox sayılı kəsilmiş yaralar vardır. Onun vəziyyəti nisbətən yaxşıdır. Ağır dərəcə alkoqol sərxoşluğu vardır xəstədə. Alkoqol aldəçisi olan Qadir Cahangirovun hadisə zamanı içkili vəziyyətdə olduğu bildirilir. Hadisə ilə əlaqədar Şamaxı rayon prokurorluğunda cinayət işi açılıb araşdırma aparılır.